Ümid edirəm ki, oyunçular mənim yubileyimə gələbə hədiyə edərlər. Kifayət qədər böyük kariyerim var, amma dayanmaq fikrim yoxdur. Azərbaycanda futbola marağı gördüm, ona görə buradayam. Bu sözləri futbol üzrə Azərbaycan milli komandasının baş məşqçisi Fernando Santos Estoniya ilə oyun öncəsi bildirib. Portugaliyalı məşqçi deyib ki, Estoniyanın Azərbaycanla hər iki oyununu izləyib, bu Slovakiya ilə yaxşı oynayıblar. Biz hücumda oynamağa üstünlük veririk. Oyunda penalti olarsa kimin yerinə yetirəcəyini bilirəm, amma bunu açıqlamaq istəmirəm. Emin Mahmudovun əhvalı yaxşıdır. O bizim üçün vacib oyunçudur. Mənim üçün bütün oyunçular vacibdir. Hansı sxemdə meydana çıxacağımız önəmli deyil. Oyun vaxtı bu sxemlər dəyişir. Müxtəlif taktikalar var. Sürpriz nəsə yoxdur. Əsas odur, oyunda dinamika olsun. Mənim komandam mənim nə istədiyimi bilir. Öz hədəflərimizə çatacağıq, deyə Santos bildirib.